Türkiye ile Azerbaycan'ın da müharibəyə qoşulmasını istisna etmirəm. Donbas'taki separatizmin ilk qaranquşlarından biri, ultramilletçi ve Rus dünyası ideyasının qatı tərəfdarlarından sayılan. Eləcə də Haqa Tribunalının terrorçu kimi barəsində qiyabi hökm çıxardığı Igor Strelkov, 2023-cü ildə Rusiya ətrafında baş verəcək hadisələrlə bağlı prognozunda Azərbaycanın da adını çəkib. Strelkov Rusiyanı ağır günlər gözlədiyini, NATO və Avropa ölkələrinin Ukraynaya dəstəyinin artacağını, hətta Polşa və Rumıniyanın Rusiya ilə birbaşa savaşa girəcəyini mümkün hesab etdiyini söyləyib. Son iki ayda təbliğatçılar, onlara qoşulan bəzi hərbi müxbirlərlə birgə Ukraynanın son nəfəs üstündə olduğuna, birazdan çökəcəyinə dair mahnılar oxuyurlar. 2014-cü ildən belə nağıllar eşidilir. Hansı ki bu müharibədə Ukrayna ordusu qərbdən aldığı silahlarla bizə ağır məğlubiyyətlər yaşadı. Bütün bu təbliğat kampaniyaları Obuvateli sakitləşdirmək üçündür. Mən bu gedişlə 2023-cü ildə bizim ordunun daha ağır məğlubiyyətlərini müharibəyə NATO-nun bəzi ölkələrinin Polşanın, hansısa şəkildə Rumıniyanın, məsələn, Destriyanı istiqamətində qoşulmasının mümkünlüyünü proqnozlaşdırıram. O, həmçinin Türkiyə və Azərbaycan ordularının da Rusiyanın çöküşü prosesində iştirak edəcəyini istisna etməyib. Mən hətta hansısa təxribatlar şəklində Türkiyənin də müharibəyə qoşulacağını istisna etmirəm. Hansı ki görünür, yaxın aylarda Azərbaycanla birgə Dağlıq Qarabağın qalıqlarını təmizləməyə hazırlaşır. Orada isə hələ ki bizim sülh məramlılar yerləşir və onlar öz borclarını yerinə yetirməli olacaqlar. Lakin bunu Türkiyə-Azərbaycan birgə qüvvələri qarşısında edə bilməyəcəklər. Qısası variantlar çoxdur və onların hamısı neqativ xarakter daşıyacaq. Qeyd edək ki, bundan az öncə Girkin Rusiyanın Ukraynadan sonra mütləq Qazaxıstanla savaşmalı, oradakı rus dilli əhalini qorumalı olduğunu bildirmişdi.